Bismillahirrahmanirrahim. Ulduzlar programına baxan hörmətli tamaşaçılar, hər vaxtınız xeyir olsun. Xoş gördük bu programda, əziz tamaşaçılar. Ramazan ayının 16-cı gününün axır dəqiqələrini keçiririk. Və əgər kalendarda yazıldığı kimin Ramazan ayı 30 gün olsa, biz artıq Ramazan ayının 15 günündən çox, yarısından çox oruçlarını tutmuşuq. İftar etmişik, Allah'ın vacib dediği əməlinə əməl etmişik, Allah hamıdan qəbul eləsin və bir çox əməllər də var, bəlkə əldən vermişik bu ayın rəhməti və bərəkətindən inşallah bu qalan fürsətdə daha artıq istifadə edək. Bugünkü proqramı bir rəvayətlə başlayaq. Peyğəmbər sallallahu aleyhi və aleyhi və səlləm buyurmuşdular, hər şəxs öz dostunun dini ilə yaşayacaq, adlanacaq, qalacaq və məhşur olacaq. Ona görə də sizin hər biriniz diqqətli olmalısınız ki, kimi dost seçirsiniz. Axır dəqiqələrdə, günün axırında, sonunda sizdən dəvət edirəm. 16-cı günün duasını bir daha təkrar eşidək, buyurun. اللهم وفقني فيها لموافقة الأبرار وجنبني فيها مرافقة الأشرار وآوني برحمتك إلى دار القرار بإلهيتك يا إله العالمين Ey Allah! Bugün məni yaxşı adamlar ilə yoldaş olub, dostluq etməyə müvəffəq et. Və belə bir gündə məni pis adamlardan uzaq et. Ey aləmlərin Allahı, səni Allahlığına and verirəm ki, öz rəhmətinlə məni əbədi məkan olan behiştində məskunlaşdır. Böyük Allahın adı ilə və yadı ilə əziz hörmətli tamaşaçılar, sizi salamlayıram. Həmçinin Cənab Nəcəfzadə sizi də salamlayıram. Hər vaxtınız xeyir olsun, oruc namazınız qəbul olsun inşallah. Əziz hörmətli mömin bacı qardaşlarımız, ulduzlar verilişinə baxırsınız. Bizim verilişimizdə Ramazan ayına aid olan şəkil, video və başqa materialların yayımlanmasını istəyirsinizsə, bizə göndərin 00-98-903-925-27-80 bizim verilişimizə aid olan nömrədir və həmçinin Instagram aydımız Ulduzlar Ortaq Xət 2017. Bu gələcəkdə münasibətlər ki, varımızdır, xüsusən Qədir gecələrinə bağlı əgər fotoklipləriniz, münacatlarınız, şəkilləriniz, səsləriniz, yazılarınız varsa bizə göndərin. Biz də öz adınız qeyd olunaraq söz veririk ki, bizim verilişimizdə yayımlanacaq inşallah. Əziz hörmətli tamaşaçılar, intizar qrupunda bir fotoklip gördük. Mömin bacılarımız orada oxuyublar, onu dillədik. İstədik ki, birlikdə siz də onu görəsiniz, onu birlikdə görək ki, nə qeydəcək qulluzdur. Buyurun.
sizi gücü verir Rabbim. Temiz olsa kalbim, ele bir güzel ay, olmaz ona tay. Allah'ın emri tutmalısan nefsini, gücü verir Rabbim. Temiz olsa cennetin açık kapısı Ramazan, Ramazan, Ramazan. 11 ayın sultanı Ramazan, Müslümanın baş tacı Ramazan. Cennetin açık kapısı Ramazan, Ramazan, Ramazan. Müslümanın baş tacı Ramazan, cennetin açık kapısı Ramazan, Ramazan, Ramazan. 11 ayın sultanı Ramazan, Müslümanın baş tacı Ramazan, cennetin açık kapısı İlahi bütün nimetlerine göre şükür edirik. Dine göre şükür edirik. İslam dinine göre ve bu yolda olduğumuz için ve oruzluk ayına göre ki cennetin kapısıdır ve rahmet günleridir oruçluk ayı. Buna göre şükür edirik ki bu günde ömrümüz karar tutup yine bu günleri yaşayırız. Yine cennetin kapıları üzümüze açıktır ve inşallah ki hem özümüz, hem ailemiz, hem etrafımızda olanlar hamılıkla birlikte bu rahmet ayından istifade edek. Peygamber sallallahu aleyhi ve aleyhi ve sellem'dendir rivayet ki, eğer bir şəxs bilseydi Ramazan ayında ne vardır, arzu ederdi ki bütün ili sərasər başa baş Ramazan olardı, oruçluq ayı olardı. Biz dünyada yaşadığımız için ve demek olar ki hicab gözlerimizin qabağında olduğu için bu rahmetleri yaxşıca görə bilmirik. Ama məsum imamlar Peygamberimizin rivayetinden bu ayın şənin ve azametini bilirik ve inşallah ki qadrini bilək. Həmişəki kimi Cənab Moin kardeşle de virtual şəbəkədən də sizinlə əlaqəmizi saxlayacağıq və çalışacağıq ki, inşallah Ulduzlar proqramında bir ulduzda siz olasınız, sizin göndərdiyiniz videolar, sujetlər bizim proqramda yayımlanan inşallah. Amma növbəti olaraq biz bu dəqiqə Quran beynəlxalq yarışlarından, 34-cü Quran beynəlxalq yarışlarından ki, Rəcəb ayında keçirildi. Yenə bir əziz Quran qiraatçısı ilə həm söhbət olmuşuq. Onu sizə təqdim edirik. İran İslam Respublikasında da bu dəqiqə demək olar ki, bir dəqiqədən sonra azan deyiləcək Tehran şəhərində əziz tamaşaçılarımıza oruçların qəbul olmasını Allahdan aruzu edirik və diləyirik. Bu sujetə baxın, proqramımız davam edəcək. Buyurun. السلام عليكم ورحمة الله وبركاته. محمد أيوب الأطرش من تونس. Mənim adım Məhəmməd Əyyub Əl-Ətrəşdir. Tunisdən gəlmişəm. Beynəlxalq Quran-ı Kərim müsabiqələrində Tunisin nümayəndəsi olaraq iştirak etmişəm. Mən Quran-ı Kərimi uşaqlıqdan öyrənmişəm. Yəni təxminən 7-8 yaşından. Bizim ailənin bütün üzvləri Qur'an-ı Kerim hafizlərindəndirlər. Bu böyük lütfkarlığa görə Pərverdigara şükr edirəm. Tərərat alə zəlik nəmət. Elhamdülillah. Elhamdülillah. Bismillah.
Tunis'te müxtəlif Quran mədrəsələri var və oralarda uşaqlar Quran-ı Kerimin böyük gözəllikləri ilə tanış olurlar. Tunis inqilabından öncə vəziyyət tamamilə fərqli idi. Yəni bu qədər asanlıqla Quranla əlaqədar tədbirlər həyata keçirilə bilməzdi. Quran sevərlər bu məsələdən çox narahat idilər. Quran məktəbləri və Quran kursları yox idi və olanları da müxtəlif bəhanələrlə bağlayırdılar. Amma inqilabdan sonra şükürlər olsun ki, bu cür məktəblər və kurslar çoxalıb və hər gün yeni tədbirlər həyata keçirilir. Quranla əlaqədar və uşaqlar, habelə böyük yaşlılar və ümumilikdə Quran sevərlər rahatlıqla bu kurslara gedir və Quran-ı Kerimi oxumağı, eləcə də əzbərləməyi öyrənirlər və bu sahədə gözəl fəaliyyətlər var. Bir Quran qiraətçisinin birinci xüsusiyyəti mənə görə budur ki, gözəl tilavət və qiraətdən öncə hərfləri doğru şəkildə tələffüz etməsidir və qiraətinin ləhni, habelə ahəngi də düzgün şəkildə olmalıdır. Bu nöqtələrdən sonra səlis ifanın gözəlliyi əhəmiyyət kəsb edir. Hər halda öncə tələffüz düzgün olmalıdır və beləliklə məzmun da doğru bəyan edilir. Yəni mühüm budur ki, ilkin mərhələdə tilavət doğru olsun. Nəğəmət. Yəni fil ədə u fi ədə u husn tilava sahih ikun. Mən qiraətdə müxtəlif qiraətçilərin üsullarından istifadə edirəm. Əslində, böyük qiraətçilərin tilavət üsullarının tərkibini həyata keçirməyə çalışıram. بسم الله الرحمن الرحيم يعملون له ما يشاء من محاريب وتماثيل وجفان كالجواب وقدور الراسيات اعملوا آل داود شكرا وقليل من عبادي الشكور فلما قضينا عليه الموت ما دلهم على موته إلا دابة الأرض تأكل منساته فلما خر تبينت الجن أن لو كانوا يعلمون الغيب ما لبثوا في العذاب المهين
Sadakallahul aliyyul azim. Bu əz qardaşımızın da söhbətlərini eşitdik Quran barəsində və işarə etdilər ki, Tunisdə inqilab olandan sonra artıq Quran sinifləri, Quran müəssisələri, Quran təlimləri geniş şəkildə vüsət alıbdır və ona görə də hamı Qurandan daha artıq tanış olmağa çalışır. İnşallah arzu edirik ki, Azərbaycan Respublikasında da Quran təlimlərinə şərait daha yaxşı ola. Əksinə olmaya ki, bəlkə bəzi təzyiqlər də getdikcə yarana. İnşallah bu ləhzələrə də dua edirik. Bugünün duasında çox dəqiq və incə bir günün duasında, yəni 16-cı günün duasında incə bir nöqtə var idi ki, Allahdan istədik ki, bizə müvəffəq eləsin bizi yaxşılarla dost olmağa. Və pis insanlardan uzaq olmağa, onların dostluğundan uzaq olmağa. Bir rəvayətdə oxuyuram. Bu rəvayət ona görədir ki, Bulduzlar proqramının qonağı bugün kimdir? Həzrəti Əmir Əleyhisselam buyurur ki, sizinlə yaxşınız odur ki, xeyr işlərdə qabaqcıl ola, öncül ola, daha sürətlə xeyr işlərə sarı gedən ola və özgələrini də o yola çəkən ola. Xeyrə çağıran ola və səni xeyr yolda addımlamaqda yardımcı ola sənə. Bir sujetimiz var, ona baxın, qonaqlarımızla tanış olacaqsınız, buyurun. Tamaşaçılar, bu sujeti gördük. Ağa İmam Həsən Müstəfa Aleyhisselamdan bir rəvayət vardır ki,
ibadetlerinize güvenip biz Ehl-i Beyt'in mühabbetinden gaflet etmeyin ve biz Ehl-i Beyt'in mühabbetine sığınarak ibadetler ve amellerden gaflet etmeyin. Her ikisini saxlamalıyıq ve elbette ki mübarek Ramazan ayı bir fırsatdır. Sujette gördüğünüz videoda gördüğünüz insanlar xeyirxah şəxslərdir. Könüllü olarak yığışırlar her gün sabah müəyyən həftənin müəyyən günlərində gedirlər və Tehranda adlı sanlı Böyük Kəhrizək Qocalar evində, Əlillər evində ürəkdən, cani dildən onlara yardımcı olurlar. Belə bir şəxslər həqiqətən xeyirxahdırlar. Onların biriylə tanış olmuşduz proqramların qabaqçı növbəti buraxılışlarında. Xanım Rüqəyyə Qadir idi və xanım Rüqəyyə Qadir orada söhbətlərində işarə etmişdilər ki, özgə bazılarda dəvət ediblər bu xeyir işə. Ki, mən Ağa Əmirəl-Mömin əleyhissalamdan rəvayəti oxudum ki, sizin ən yaxşı dostunuz odur ki, xeyir işdə öncül ola, qabaqcıl ola və xeyir işə gedən ola və sizi də xeyir işə dəvət edən ola. Bugün söhbətimiz əsasən bu barədədir ki, xeyir işə dəvət etməyin əhəmiyyəti nədir və nə nəticələri ola bilər? Xanım Rüqəyyə Qadir, xoş gəlibsiniz. Salam aleyküm, xoş günlə gələk. Digər qonağımız xanım Əzəm Bərzgərdir ki, bu xanım da xeyirxah bir şəxsidir. Siz də xoş gəlibsiniz. Salam aleyküm. Mən xanım Rüqəyyədən istəyirəm ki, keçən proqramların birində ki, bu barədə söhbət etdi. Necə Kəhrizək Əlillər və Qocalar evinə getməyə, orada o ehtiyaclı insanlara xidmət verməyə özü necə rəğbətləndi və sonra necə xanım Bərzgəri dəvət elədi, o barədə qısaca söhbət buyursunlar. Buyurun. Xahiş edirəm. Salam arz edirəm binəndələrin huzuruna. Bu gözəl ayı təbrik deyirəm. İnşallah ki, hamı müvəffəq olsun, salamat olsun, itaatlarınız qəbul olsun inşallah. Mən Kəhrizəkə getməyim ki, hacağamız bizi təşviq elədi. Mən getdim. Həyat yoldaşınız? Bəli. Hacağa bərqi? Bərqi, bəli. Sonradan mən bunu özümdə ehsas elədim ki, bu təh yolu ki, saadəti Allah mənə veribdi, hətta əqəl eləyə bilərəm, dostlarımı da aparam ora. Onlar da bu saadətdən hətta əqəl eləyə bilərlər ki, inşallah. Yaşasınlar, inşallah, duysunlar. Bəhrəmənd olsunlar. Bəli. Bu fikrə düşdüm ki, bir dənə yoldaşım var idi, əziz yoldaşım xanım Bərzgərə elam elədim. Bu bəndə xoda dedi ki, evi yoxdur, mən vaqən bu fürsəti əsən istəyirdim ki, həmməşə bu fikirdə var idim ki, gedəm bu yerə. Vəli bilmirdim haçan gedəm, nə cür gedəm, nə yoldan gedəm. Bahəm qərar qoyduq, getdik. Dedim, gəl bir gün bahəm gedək. Bir dəqiqə dayanın. Bunu mən burada xatırlatmalıyam ki, xanım Bərzgərin işi, yəni xanım Bərzgər özü bir bərbərdir və gözəllik salonu var. Çox vaxtlar ola bilər ki, biz xidmət fürsətindən danışanda, özgələrdən, əl tutmaqdan danışanda fikirləşərik ki, axı biz necə eləyə bilərik bu işi görək? Yəni, təəccübləndirici məsələ budur ki, insan hər şəraitdə olursa olsun, eləyə bilər imkan daxilində özgələrin əlindən yapışa və yardım eləyə özgələrə və demək olar ki, nemət qapılarını öz üzərinə aça, öz üzünə aça. Və xanım Bərzgər gözəllik salonu vardır, dəvət eləyir, orada elə insanlar vardır ki, hətta yeməyə belə qadir deyirlər, yemək verməyə də onlara köməkliyə eləyirlər, onların üz gözünü təmizləməyə, onları bir münasib vəziyyətə salmağa, elə ki, orada darıxmasınlar, xoş əhvalları olsunlar, xanım Bərzgər dəvət olunur və beləcə bir uzun bir həmkarlıq və uzun bir xeyir iş başlanır. Biz azana yaxınlaşırıq, xanım Bərzgərlə də həm söhbət olacaq, onun da hissilərini, duyğularını öyrənəcəyik. 20 saniyə vaxtımız qalır, mən xanım Qadir sizdən istəyirəm bir dua eləyəsiz. Azan ləhsəsini Bakı ufuqu ilə işidək. Allahım da verirəm bu əziz gecələr ki, inşallah varımızdır. Hamıya salamətliq versin. Hər nə testlər imam-ı zaman yetirsin. Aramış hamıda bərqərar olsun.
Amin ya Rabbel Alemin. Allahu Ekber, Allahu Ekber. Allahu Ekber, Allahu Ekber. Eşhedü en la ilahe illallah. أشهد أن لا إله إلا الله أشهد أن محمدا رسول الله أشهد أن محمدا رسول الله أشهد أن عليا ولي الله أشهد أن عليا حجة الله حي على الصلاة حي على الصلاة حي على الفلاح حي على الفلاح حي على خير الأعمال حي على خير الأعمال الله لا إله إلا الله لا إله إلا الله İlahi, qəlbimin hacətini dil deməkdə acizdir. Əgər bizim möhtac olmağımızı istəyirsənsə, bizi öz qapının diləncisi qərar ver və başqalarına möhtac etmə. Çünki sənin qapına möhtac olmaq ehtiyatsızlığın özüdür. Allah'ım, sənin dərgahının ləyaqəti tövfiq istər. Elə isə, mənə bəndəlik tövfiqini nəsib et. Özüm ki, bu görünən və görünməyən aləmdə daha bilikli və hər şeydən qüvvətlisən. Odur ki, bu möhtac bəndənin ehtiyacına cavab ver. Və hidayət çırağı ilə
yolumu ışıklandır. Amin ya Rabbel Alemin. İlahi şükür edirik bu güzel anlarına ve lehzelerine göre. Bir daha yüreğimiz sevindir. Sevindi ve iftar çağını duyduk, hissedik. Ve rivayetlerde olduğu gibi senin vaden vardır ki müminleri, oruç tutanları bir de kıyamet günü sevindirirsen. İnşallah ki ona da biz nail olacağız. Ulduzlar programının qonaqları ve ulduzları iki xeyirxah şəxsidir. Başlayıblar bir xeyir yola ve bu xeyir yolda çoxlu bərəkətlər görüblər. Xanım Rüqayya Qadir söhbət buyurdular. Kəhrizək aldı bir qocalar əlillər evi var, orada gedirlər. Qocalara, əlillərə xidmət verirlər, köməkli eləyirlər. Həftədə bir gün müəyyən vaxta, həmişə. Və bu yol üçün öz dostunu, rəfiqəsini dəvət eləyib, o da çox maraqlıdır ki, öz sənəti ilə, öz əli ilə nədir ki, bacarır bu yolda ondan birlikdədir, xanım bərzicərdir. Xanım bərzicərin gözəllik salonu var və fikirləşir öz-özünə ki, Allah mən necə eləyə bilərəm, xanım Rüqayya Qadirin getdiyi yolda onunla birlikdə olam, əlimdən nə gələ bilər? Və gedir, elə öz sənətində onlara köməkliyə eləyir. Mən bir rəvayət oxuyuram, sonra qısaca söhbətlərində eşidəcək. Xanım Bərzicər biraz Azəri dilində yaxşı danışmadığına görə çox uzun danışmaqdan çəkinir. Amma qısaca bir rəvayətə diqqət edin ki, xeyrxahlığın dəyəri, gövhəri bilinsin. Mövla Əmirəl-Möminin Əli əleyhissalam buyururlar, اِفْعَلُ الْخَيْرَ وَلَا تَحْقِرُوا مِنْهُ شَيْئًا فَاِنَّ صَغِيرُهُ كَب۪يرُ وَقَل۪يلُهُ كَث۪يرُ Buyurur ki, xeyr işi görün, xeyrxah olun və bu yolda heç nəyi kiçik hesablamayın, təhqir etməyin, az sanmayın. Çünki xeyr işin kiçiyi böyük və azı çoxdur. Xanım Bərzicər, neçə ildir siz də qoşulubsuz, Rüqayya xanımla birlikdə gedirsiniz Kəhrizəkə və orada bu böyük nimətə nail olubsuz ki, xidmət edirsiniz. Bismillahirrahmanirrahim. Mən bu bərnamədən belə zəhmət çəkilə təşəkkür edəyəm təhəm qarqınana və xoşhalam ki, burdayam və bu mahi əzizdə hamiyə təbrik ərz edəyəm. İnşallah ki, təməm oruç namazları da qəbul olsun hamunam. Sizin de hemçinin. Buyurun. Ben alan nazik 10 ilde ba rahnamayı ve kömeke hanım Berge kömehliğinen. Ben eğer Allah kabul etse bu yola gidiyorum. Maşallah. Demek haftada bir gün siz mütemadi gidirsiniz şehrize. Yok biz çünkü benim şoğlum bu işimize göre de در یک هفته در میون بی هفته در میون. İki haftadan bir. Yok bir haftada bir yol bu Kərizəgə gedirik, babətə o işlər ki, lazımdır, əncam veriyor. Çox yaxşı. Orada indi yəqin ki, bütün o qoca xanımlar, onlar ki, ehtiyaclar var. Onlar sizdən yəqin ki, ünsiyyət də bağlayıblar. Bəli, bəli. Sizi gözləyirlər və nə xoşdur. Onlara demək olar ki, xoş əhval ruhiyə bəxş edirsiniz öz huzurunuzla, öz zəhmətinizlə. Bu işdə özünüzü necə hiss edirsiniz? Yəni, bu müddətdə ki, gedibsiniz ora? Esası çox xoşhali, şadi və aramış. Yüngülləşiyəm, vəxti gedirəm ora. Hiss edirəm ki, tamamı mənim müşkillərim həll oluyasın qollən. Və aramış əsab, bunlar mənə hamısı مثلا آرامش بره و وقتی هم گدرم اورا گریم اولار اوقات خوشحال لیلار منم گلمم نن و نخد تشکر لیلار با او شرایط که بارارده بودا منه چخ هم خوشحال لیم و آرامش بیش از اندازه منه بره شکر الله
Şükür Allah'a ki, bu gözəl halları yaşayırsınız. İnşallah ki, davamlı da olacaq. Həqiqətən insan fikirləşəndə xeyirxah olmağa, xeyir iş görməyə həmişə pul lazım deyil. Ürək lazımdır. Ürək. İstəmək lazımdır. Çox belə azca işinəndə xeyir iş görmək mümkündür. Allah hamıya qismət eləsin. Əgər bizim proqrama baxırsınızsa, xanım bəzgərin bu sözlərini, ürəyə oxşayan sözlərini eşitdiniz ki, nə hisslər yaşayırlar ki, ömrünün bir hissəsini, bir payını veriblər, özgələrə xidmət edirlər. Siz də başlayın, hər yerdən ki, başlaya bilirsiniz, fürsətdir, əldən verməyin. Moin qardaşımız virtual şəbəkə ilə əlaqə saxlayır. Buyurun, Moin qardaş, nə mənəmiz var indi? Baş üstə Cəmil Nəcəfzadə virtual şəbəkəsində Telegram vasitəsilə bidahə formada gözəl şairimiz Cənab Məmmərzizə Məhəmməd Naim gözəl bir şeir paylaşdılar, qonaqlarımıza aid olan bir şeir. Mərhəba verdi səfa məktəbə xəyir bacılar, iqtida qıldı xanım Zeynəbə xəyir bacılar. İki dünyada görüm evləri abad olsun, bənzəyir göydə işıq kovkəbə xəyir bacılar. Çox minnətdaram Cənab Naim. Və Zeynəb xanım da WhatsApp vasitəsilə həm sizi və həm verilişimizin qonaqlarını salamlayıblar. Əleyküm əssəlam Zeynəb bacımız. Xoşnum aziz qəbul olsun. Bəli. Və Cənab Vahab Məhəmmədi, həmçinin Vəhid Müəzzin və əziz şairimiz Kərbəlayı Rəhim Feyzi Ərdəbili də qonaqları sizi salamlayıblar. Əleyküm əssəlam. Hamısına salam deyirik. Buyurun. Vaxtımız da azdır. Bəli, indi bir gözəl klip vardır, onu sizə təqdim edəcəyik. Yeni Əhl-i Beyt qrupundan da həqiqətən gözəl yaradıblar, Ramazan ayındadır adı. Onlara təşəkkür edirəm və minnətdaram. Buyurun, baxın, həzz aparın. Ramazan ayında, Allah ayında, şəhri Ramazanda, Allah ayında. Ramazan ayında, Allah ayında, şəhri Ramazanda, Allah ayında. Ya Rəbbənə, ya Rəbbənə, öfürlənə, zulubənə. Ya Rəbbənə, ya Rəbbənə, öfürlənə, zulubənə. Bilhəqi Muhammed və Ali Muhammed, bilhəqi Muhammed və Ali Muhammed. Ramazan ayında, Allah ayında, şəhri Ramazanda, Allah ayında. Allah yarandı, bəndəyə imkan, niyyət edərək bağlaya peyman. Allah yaradı, bəndəyə imkan, niyyət edərək bağlaya peyman. Hər gün edə öz nəfsini qurban, hər gün edə öz nəfsini qurban. Ramazan ayında, Allah ayında, şəhri Ramazanda, Allah ayında. Ramazan ayında, Allah ayında, şəhri Ramazanda, Allah ayında. Ya Rəbbənə, ya Rəbbənə, iğfir lənə zunubənə. Ya Rəbbənə, ya Rəbbənə, iğfir lənə zunubənə. Ya Rəbbənə, ya Rəbbənə, iğfir lənə zunubənə. Bu ayda nazil olun Qur'an, bəndələr ona Rəbbinə mehman. Bu ayda nazil olunub Quran, bəndələr olar Rəbbinə mehman. Başdan başa kamilləşə iman, başdan başa kamilləşə insan. Ya Subhanallah. Ramazan ayında, Allah ayında, şəhri Ramazanda, Allah ayında.
Ramazan ayında Allah ayında, şehri Ramazan'da Allah ayında. Ya Rabbena, ya Rabbena, ihfirlene zunubena. Ya Rabbena, ya Rabbena, ihfirlene zunubena. Bihakki Muhammed ve Ali Muhammed, bihakki Muhammed ve Ali Muhammed. Ramazan ayında Allah ayında, şehri Ramazan'da Allah ayında. Maşallah bu kardeşlerimize, Allah bunların seslerine, şiirlerine bereket versin. Yazıp yaradın, koyun bütün milletimiz, mümin bazı kardeşler həzz alsınlar bu kliplerinizden, bu eserlerinizden. Allah size müğayyət olsun ve inşallah sizden yeni eserler gözləyirik. Çok minnettarıq. Programımızın qonaqları iki hörmətli bacıdır. Ulduzlar programında hazır olublar, özləri də ulduzdurlar, ulduz kimi yaşamaq istəyirlər. Allah da onlara kömək edir. Ve biz de ders almalıyıq. Bunların söhbətlərindən getdiyi yollardan öyrənməliyik, ulduz olmaq için çalışmalıyıq. Xanım Bərzgər, 10 il müddətindədir ki, təqriblə ora gedirsiniz və orada ehtiyaclı olan şəxslərə Kəhrizəkdə kömək edirsiniz. Onların qoca olduğuna baxmayaraq, səmimi qəlbidən yüzlərini təmizləyirsiniz, saçlarını düzəldirsiniz. Onlara xoş əhval ruhiyyə verirsiniz. Heç bu 10 ildə fikirləşdiniz ki, da getməyim, da vaxt çatdıramıram, özümün problemlərim var, çətinliyim var, bəlkə sonra gedərəm. Elə həmişə getdiniz daimi. Heç məğə eləyə bilmədim ki, özümə qəbul eləyəm ki, getməyəm. Çün yani her muğa hatta sakten şartıda be xatırı şartı şoğlum bağan yani bir cür elamışam olar da müşteriler de adet elifler yani bileyler. Xoda rə şükür olar da adet elifler. Bu günü məxsusən elə tətil fəqat məxsus Kərizək gedirəm və eləyə bilmirəm də qoyuram kənara. Həmişə o gündən qorxuram ki məbədə natavan olmuyam ki eləyə bilmirəm bunları bu cür xoşhal eləyəm. Kutahi eləyəm. Həməşə bugündən qorxaram. Çoxları baxırsan, xanım Bərzgər, gözəllik salonu elədir ki, dəqiqədə baxırsan, adamlar gəlir, onların işini yola salırsan, nə qədər də pul qazanırsan. Bəziləri baxırsan, həm vaxt eləyənmirlər, deyilə bir gün buranı qoysam, mümkündür mənim müştərim, gələcəyim adam başqa yerə gedə. Həm də baxırsan ki, deyirlər ki, burada qalsam, 10 nəfər gəlsə, misal üçün filan miqdarda pul. Oranı tərk etmək hər kəsində qüvvəsində yoxdur. Allahın da lütfi inayəti var və xanım Qadirin də bu yolda demək olar rolu olubdur. Mən istəyirəm, xanım Qadirə siz burada nə demək istəyirsiniz ki, sizi bu yola dəvət elədi? Mən həmişə xanım Qadirdən təşəkkür eləyirəm və həmişə də dua elərəm ki, vaqəən səmimanı həmişə elə çə dər ruh, çə namaz üstünə hər şəraitdə dua elərəm. Deyərəm, vaqəən Allah ballarına salamətliq versin. Amin, ya Rabbəl aləmin. Çox təşəkkür edirəm. Həzrət Ayətullah Amilinin söhbətləri hazırdır. Canı dildən onları işləyək, buyurun. Bismillahirrahmanirrahim. Peygamberimiz azametli sözüyle buyurdu. Kema teişune temutune ve kema temutune tebasune. Siz burada ne tür yaşadınız, o tür öleceksiniz. Ölüm usaredir, hulasedir seni yaşamak ondan. Eğer pis yaşayırsan pis ölümün olacak. Can çok çetin çıkacak bedenden. Allah çürsetmesin. Ve əcəl yaxsı yaşayıbsan, ruh reyhan olacaq ölüm sənə. Və nə cürdə öldün, ahirətə də o cür keçəcəksən.
Necə ananın rəhəmində uşaq naqis olsa dünyaya naqis gələr. İnsanlar da o cürdürlər. O aləmdə naqis olsalar, bəhs eləyəcək insanlar nə cür naqis olar. Ahirətdə naqis gedəcək. Ahirətdə naqis getdi, day ahirəti təğir vermək olmaz. Day qutardı. Day dəftər bağlandı. Deyək ki, dəftəri üçün bir nöqtə qoyum, olmaz. Dəftəri üçün bir təşkil qoyum, olmaz. Qəbirdə üzü üstə qoyublar torpağa. Allahdan istəyək ki, icazə ver, üzü üstə düşün, bu aldın, düşdün səcdiyə. Olmaz. Əl-yom əməlun vəla hesab, və qədən hesabun vəla əməl. Büyünləri hesab vardır, büyünləri əməl vardır. Hesab yoxdur, ahirətdə hesab vardır, əməl yoxdur. İndi o şəxsi ki, burada suqut eləyək, öləndə suqut eləyəcək. Rivayətdə var, bu rivayəti əzizlər hətmən yadlarında saxlasınlar. Hətmən bunu üstə işləsinlər. O da budur ki, Peyğəmbərimiz əzəmətli fərmaşında buyurur. Ər-racul yətəkəlləm bi kəlimətin la yulgi ləhə baləndə fəyəhvi ma beynə səmai vələrs. Kişinin ağzından söz çıxıq, həmiyyət verməyir ki, bu nədir danışdım, diqqət eləmək nədir bu ağzımdan çıxdı. Elə o bir dənə kələmə ilə, bu suqut elə yer göy qədəri. Bir kələmə, bəzi vaxt, bəzi zaman, büzür olar ki, yer göy qədər insan suqut elər. Bir kələmə ilə, bir kələmə ilə yığdığı dağlar, bir kələmə ilə nə qədər yol gedibdir, təzədən o əvvəl minci mənzilə qeydər. Xubalan burada bu sözlə suqut elədi, öləndə bu suqut eləyəcək Allah şürsətməsin. Elə ki, bir nəfər zina eləmişdi, Hazreti İse ilə Hazreti Yahya, bunu istəyirdilər, rəcm eləyələr. Rəcmədən qabaq, daşlamaqdan qabaq. İsa dedi, əl saxlayın, mən bundan danışım. Gəldi bu zinakara, dedi, mənim o izə elə. Bancı zinakardı ya, dedi, mənim o izə elə. Dedi, ya Yahya, la tuznib. Fəinni əznəbdu fəsəqətdu indəllah. Yahya, mənim tapışırığım sənə budur, günah eləmə. Mən günah elədim, saqit oldum. Əsən hava və həvəsə, hava, yəni suqut. İnsan göylin, Allahın iradəsini qoya qıraq. Öz göylünlə gedə qabağa, bu suqut eləyəcək. Burada suqut elədi, ahirətdə də suqut eləyəcək. Allaha pənah aparıyor. Bəli, Ulduzlar proqramını sizə təqdim edirik bir rəvayət ilə. Son suallarımı soruşacağım bu əziz, hörmətli bacılımızdan ki, Mevla Ali əleyhissəlam yenə buyururlar, İkmalul mə'rufə əhsənu min ibtidai. Bir xeyr işi tamamlamaq, onu yekunlaşdırmaq, nəticəyə çatdırmaq, onu başlamaqdan mühümtərdir və əhəmiyyəti daha çoxdur. Mən Rüqəyyə xanımdan soruşmaq istəyirəm ki, xeyr işə başlamaq çətindir, yəni başlayandan sonra nə hadisə baş verir? Bir dəqiqə vaxtımız var, buyurun. Fəqət iradə qəvi, kəmər himmət. Bağlayasan, fəqət, yola düşəsən. Və yola düşəndə də Allah köməkli gəlir. Siz buyurun, qısaca 20 saniyə bu xeyr işi tamamlamaq, uzatmaq, mütəmadik etmək çətindir ya asandır? Asandır. آسان آسان‌دره وقتی... الله عزیز کمالیه بله وقتی که با تمام وجود و قلب پاک بو یولا گدی رو شروع الیوخ مطمئنا خداوند کمالی الله گوی می به هیچ وجه اصلا ناخواسته یرمیستم هیچ موقع تمام اولا بله çok güzel bu da خیر برکتین دیگر bir yönü ve üzü reportajımıza bakacak buyurun tamaşa edin بسم الله النور بسم الله النور بسم الله نور النور بسم الله النور بسم الله النور بسم الله نور النور بسم الله نور بر هر نعم بر بهار وارده و قرآنم در بحاری اوریج دقایدی و باید ابزا چختوی توسول نکتی که قرآن خونا و جنه امام رضا علیه السلام نام فرمایش برده حضرت بگره ایشی بو آیده بی آیه قرآن خماخ برابر با ختم کل قرآن ده بیز دفع آلیتیمزی دار قرآن شریف مستان اردبیل ده
neçə illərdir başlamışıq, bir lütf ilahi, bir fəzli ilahi. Müxtəlif mütəllimlər əslinin müxtəlif 6-7 sinindən biz burada pəziriş eləyib bəraya amuzuşa Qur'an-ı Kerim. Ta 80-90 sinində bizim burada mütəllimi Qur'anı varımızdır. İldə hududən 2000 nəfər burada amuzuşa Qur'an görəylər, dərsutuhi müxtəlif. Əmməz ruhaniyə Qur'andir, rəbanxaniyə Qur'andir, fəsixaniyə Qur'andir. Ki bunlar doruhayı umumiyə Qur'andir. Bəd az doruhayı umumiyə Qur'an bizim mütəllimiyinə Qur'anımız var doruhay təxəssüsü qiraatı Qur'an olaylar. Allahümme salli ala Muhammedin ve ali Muhammed. Allahudu fəzlin azim. Azim. Vallahudu fəzlin azim. Vallahudu fəzlin azim. فانقلبوا بنعمة من الله وفضل لم يمسسهم سوء واتبعوا رضوان الله. ومد سوء أزولياي. قرآن جل بيزا حياة بامش ديا. ما جل ني جل ني كي. حقيقة بيز بير بيرمزي öldürə və birbirimizi qanın töşər. Ayətdən düz istifadə eləmir. Və həqiqət hər ayəni istəsək ki, istifadə edək, su istifadə edək, bir rahat edə biləcək. Allah da həqiqət bunu yolun açıq qoyur. O da ayət-i Qur'an'da deyil, La tuqəddimu bəynə yədəyillah və Rəsulun. Yəni, Allah və Rəsulunun sözündən artıq getməyiz qabağa. Bizim dər həqiqət bu ittifak ki, cami-i İslamidə düşək və ondan su istifadə edəyilər, həmin təqəddümü Dəhiqət Allahın sözü və Rəsulüdür. Sallallahu ələ Muhammed, sallallahu ələ nəbi, sallallahu ələ Muhammed və ələ nəbi. Allahümme salli ələ Muhammed və ələ Muhammed, Ulduzlar proqramının vaxtı sona çatdı ki, hörmətli bacıdan da təşəkkür edirəm, Muin qardaşımızdan təşəkkür edirəm. Minnətdaram. Həyatda bərəkətli yaşayaq, ömrümüzü yaxşı irəli sürək və ulduz olaq. Hamınızı mehriban Allaha tapşıram, sağ qalın.